Salam dəyərli izləyicilər. Zəhmət olmasa videonu bəyənib fikirlərinizi yazın. Rəylərdə Xankəndi Azərbaycandır yazar. Arut Yunyan Xankəndidən qaçmağa hazırlaşır. Xankəndidəki separatçı terrorçuların rəhbəri Araik Arut Yunyan Qarabağda Azərbaycanın nəzarətinin bərpa ediləcəyi reallığı ilə barışır. Alpaz xəbər verir ki, bu barədə Hraparak nəşr yazıb. Nəşrin məqaləsində bildirilir ki, Nikol Paşinyan və Arut Yunyan bu məsələdə artıq razılaşıblar. İki gün əvvəl Təhlükəsizlik Şurasının geniş iclasında Arut Yunyan bildirib ki, Azərbaycanla sülh sazişinin imzalanmasının alternativi yoxdur. Lakin qeyd edib ki, Nikol Qarabağın qalması üçün hər şey edəcəyini söz verib. Sülh müqabiləsinin də statusa heç bir aidiyyəti yoxdur, nəşr yazır. Məqalədə iddia olunur ki, Paşinyanın statusdan imtina etməsindən sonra Araik Arut Yunyan etiraz etsə də, Ermənistanın sədri Armen Abazyan Xankəndiyə gələrək ona yeni reallıqları başa salıb. Nəşr yazır ki, Azərbaycanla sülh müqabiləsi imzalanandan sonra Arut Yunyan Xankəndini tərk edə bilər.